Sabirabadda avtomobilin kanala düşməsi nəticəsində sürücü həyatını itirib. Qəza hadisəsi Sabirabad rayonunun Azada kənd kəndində qeydə alınıb. Şirvan sakini 1980-ci il təvəllüdlü Mirzəyev Elman Vidadoğlu idarə etdiyi Mercedes markalı avtomobilin idarə etməsini itirərək beton suvarma kanalına düşüb. Nəticədə sürücü hadisə yerində ölüb. Avtomobildə olan sərnişin isə xəstəxanaya yerləşdirilib. Faktla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır.